tanış olmuşsan? O tanışlıktan da biraz isterdik danışasan. Toyda tanış olmuşam, toyda görüb məni. Sonradan yaxınların, hansı ki ətrafın vasitəsilə tanışdığımız baş tutubdu. Və bizim yəni tanışdığımız elə asan olmadı. Mən çox çətin insanam və insanlara çox çətin güvənirəm. Bu aylar sürdü, hətta bir ilə yaxın sürdü ki, mən o insana yəni tanımaq kimi bir şans verim ki, tanıyım. Hər gün fikirləşirdim, hə, yox, hə, yox. O qədər götür qoy elədim ki, səhv addım atmayım deyə. Mən çox fikirləşdin, hə, Vəfa? Belə deyim də, yüz ölçüb bir biçən insanam. Çox götür qoy elədim. Bugünkü gündə Allah'a şükür peşman deyiləm. Bəzi vaxtlar olur peşmançılıqlarım, amma... Vəfa, deyirlər ki, sizi onun keçmiş sevgilisi tanış edib. Elə bir şey mümkün ola bilər sizcə. Yəni, bir qadın kimdənsə ayrılır və başqasını gətirir, tanış edir ki, bundan tanış ol, mən gedirəm. Bu dedikodudur. Əlbəttə ki, dedikodudur. Elə bir şey, yəni, ağlasılmaz dedikodudur özdə. Elə bir şey ola bilərmi ki, mümkün deyil. Yanlış. Yaxşı, onun reaksiyası necə oldu? Siz ailə quranda. Mən o detallara girmək istəmirəm. O haqda ümumiyyətlə danışmaq istəmirəm.